тарихи намды кітабыда хам біз бұ дәvірдa бұл ахмед мустафи деген болды бұл адамнің ісмі м әдемге мысырда ayi уақыда мәукиа сұлтаны ордысыда бұл адемге бәят қылған түрлік уәзір аа слтан həmsə basorunda bu beyət nəməş və yadı oxub ötülür. Bu beyət ninki əsl tekstini mundaq tövəndikcə biz bunu bu gün düşünüb dərsləb oxuyduq. İbn Fazlullah deyilən tarixçi şunaq deydi: "Eyni dövrdəki bu beyət xət nusxasını beyət ninki şəklini tövəndəgidə yazğan idim mən" deyirdi. Bismillahir-rahmanir-rahim. İnəlləzîna yubâyi'ûnəka innəmâyubâyi'ûnəllâh. degan oyatni boshlab bu oyatni azima degan yarcha o'qib o'tgan e, bu bayatniki tekstda mushaddin boshlangan payti mazmunlari mudoq mana bu rizvon bayiti ehson bayitidir bu butun jamoatlar to'plangan bir juma mamnunliq bir kollektiv oliki bayitidirdedi buni rahman taolo shohid budir

nişarətlər uçub yürüdü dedi. Yəni bu xalifəyə bayət qılğından bu bayət nomunu falan xalifə oldu deyə dövlətin bütün nay nayıq qışlaq qışlaq yazdırğı bütün əvətlığa gəb şü məqsəd qılmaq istəyir bununda. Bu bayət arqılıq Allahu subhanahu və təala bu ümməti islah qoygusi. Bu bayət səbəbindən Allahın nozu niymətləri davamlıq daimi olgusi. Əmralar, yoldaşlar, qırandaşların işləri davamlıq ronaq tapdı. Bütün yot-yotladı təbriknamələr davamlıq yağırğısı. Bütün yıldızların nuru şödəsi incikə uşaq yıldızlar türkümü ətrafıq toplaşıdoda. Bu həmçə bir kinayəlik, bəli yani bir e islom bir birga keludi degan mana maqsad qilingan bo'lishi mumkin bu muborak qutlug' bayatdir ulug' bayatdurki din va dunyoliimiz bu orqali kepillikka ega bo'lg'i elaydi to'g'ri va durus bo'lgan bayatdir shundoq hamma tarafdan ko'ngil bo'lingan atrofliq o'ylangan bayatdir Bu bayət şündaqla hər qandaş bir niyyət sahibi, bununı təmsil edən və hər qandaş vicdan egisi özlüğidən boysunan bir bayətdir. Bu bayət ətrafına bütün çichilib getkən xalqlar toplanğısı. Bu bayət orqılıq. Bu bayətdə şündaqla ağ buludlar judalınğan tolun ay

Өзіңкі барлық күткені сәріп қыйғандыр. Құлақ құвай көзіміз бұнда бірдек асыл болғандыр, дейді. Бірлік асылық қыйғандыр. Бұ бәйет арқылық әрбір, әр, әр өз лайықыға өз орныға улашқан өз шындақыла нызға адавет ақырлашқан өз

وَمَا كُنَّا لِنَهْتَدِيَ لَوْلَا أَنْ هَدَانَا اللَّهُ اللهнин hidayeti bu olsa biz hər güz hidayət, rəşd-i hidayətini tapa bilməyən olardı deyen olurdu bunun mənası məni bu bəyət Allahнин bizə bərgən ihsan və ikramıdır bütün müsəlman ümməsinə bərgən Allahнин fəzli mərhəmətidir Allahqa həmd olsunlar bolsun və şundaqla Abbas cəmatigimi, yəni Abbasilığımı təşəkkürlər olsun. Bu bayətə nupuzluq gip üstü e, gipi ötüdügan hakimət üzvləri həm ailə bununga ittifaq qoyan bayət tur dedi. Meyli az, meyli çox, yəki meyli kiçik, meyli yuğan olsun, qalam yəni gip ötüdügan adamlar Bu bayetki hemiz hazır boğan toplanğındır. Valiler, hakkımlar, türlük mensep, kaziler, ilim ehlileri, yurt çoğunları, elemdar, çevendaz, yazgıcı, kalem sahipleri, beni Abdümanab'nın çoğun katlıları ve örmüt tüven ve örmüt yokurlar bozun hem meylen toplanan beyettir. Şündaqla Qurays cemiyetinin kattıları, Beni Haşimnin yüzlükləri və onundən başqa Beni Abbas cemiyetidəki ümum yüzlük avladla, cemiyetlə və xass imam xatiblər və avam təhrallar hamısı hazır bolğan bəyyət idi deyə təsvir digən bu əvvalnə. Bu bəyyət şündaqla həramdə bu bəyyət başıda tikdildigən çidirlər var falanı xəlifə oldu deyib ya xalifinun namı da cidrla tiklər də şun deməkdir. Ərfatlə Muzdalfitki təğlibə məzəməy deyilən şöşki təğ məqsəd qılındı. Bu yerdə bu bəyyətniki bayraqları qadıldı, lapildaydı. Ərfat bu bayraqnın yəki bu bəyyətnin bərkətini tunuydu, minadı tunulunudur dedi. Həccul Əkbər günü chong haj kuni ya'ni arpat maydonlarda haj kunlarda bu bayat umum xalqqa jaqlindudeydi yoki uda duo qilinadi degan mazmuni bo'lishi mumkin buyda shundoq qila ruknul yani ruk hajrul asva yamoni deganatrofdakirn maqom ibrohim hajrul asvat qatorliq mush o'rinlar atrofida bu bayat umum uxturiladi. shu yerda xalq bilan yuz ko'rish butun musulmonlar bilan degandek manoi ega bu orqali faqat bu bayati maqsad Allohning rizoligini ko'zlash chunki musulmonlarning davlatning birligini asos qilish umum maqsadi. bu bayat butilgandan keyin бүне ешкім әмедден қалдыру таң Бұ Бұл мәдісіне ешкім қарсылық қила алмайды. Бұл кескін ісра қылынған бейат деді. Дайым мәңгүлік, авам халық, қамил итрап қылынған авам халық тәртібі. Умүмділік, умүмділікке ие, тоғра, кескін қарарлық болған. Жапалық һәм рахатлық болған бейат. Bu beyetni yani hiç kim emelden kaldırıtı meydu dedi. Ne alim, ne qazi, ne bütün halk gibini anlaydıgan birisi bolsun, ne imza ehli bolsun, ne khatib, ne mescid imamı bolsun, ne sual cevap cevap sual cevap sahip bogan, mobdi bolsun veya ki veya ki daim kilip turduğan mescid ehli bolsun veya ki mehrap etrafıdaki yıkın o adamla bozsun veya ki e, uzun köz karşı fikri toğra ve hatalıkla e, muallak boğan müştehitler bozsun hiç kim bunu bu beyetini bozanmaydı dedi. Ne muhaddis, ne kalamçı, ne e, takvadar, ne dindar, ne çevendaz, ne komandan, ne köreşçi dedi. Які мәрген, які неңізгес, які қылық бас, Өйекі палтчі, қанатлық үшірмен, Өйекі қалайық арлық шыып, әтерап ұда қалып үшіпі өтің, Өйекі өтің, әйірің үйген ұттұрған әдем болсын, мейлі көп, мәйлі аз болсын, Meli bayrakı cevza yultuz yani bu cevza yultuz dediğimiz koş yultuz diye mi ya cora yultuz mı dediğimiz bu e, yultuzlar Türkümdeki bir yultuzun ismi bayrakı şu yerde olsun dedi veya ki şu şimal yultuzun tüpü uzun turduğun şu yerde turduğun adam olsun mu bunu işemmeydi Ve veyli ki seradın meli şerlik bulsun Meyli muqim bolsun, meyli musafir bolsun. Meyli burunqi, meyli keyinki bolsun. Meyli içki məxfi yoxşurun turduqanlar bolsun, meyli davamlıq aşkara turduqanlar bolsun. Meyli arab, meyli əcam, meyli tögü baxılan, meyli qoyvaqılan. Meyli meyli təmkin qamətlik bolsun, meyli aldıranğı tentək bolsun. Bulamı bu beyət muzitemed. Meyli sehra kışlaklarda turduğun tağ turalarda turduğalı bolsun. Meyli şehir merkezlerde turduğalı bolsun. Bula mı bu beyetini bu süt denmeydim. Bu beyetini yani bu zammaydıgan e, tipik ademler şi, İgiz İgiz binası var. Ya ki adli adli kapsı var. Ya ki bosa denizlerde kizip yürüydüğün. Kuruğuluklarda üzüp yürüydüğün. Veya ki cengallarda sergardan yürüydüğün mı bu Bu ne? ...buzanmaydı. dedi Şundakla atının ıskallarına, atının dümbelerine menip yürüydüken söylet vazlamı bu ne? Buzanmaydı. Veya ki tögege uzun uçuluklarını söğürüldürüp eşametlik yürüydük Allah'ımı bu beyetini buzanmaydı. Ve şundakla bu hiç çıkandık adam bu beyetini buzanmaydı deydi. Meyli yer yaishardi yashaydigan yulduz quyosh oydin bahramand bo'ladigan har qanday odam bu bayatni buzolmaydiu bu bayatni buzturdiki odamlar osmon ostida yashaydigan zemin ustida yashaydigan odamlar bo'lsin va yoki ismlar xilma xil ma'noni ibodlaydigan ismdiki odamlar bo'lsin Məyli dərdişi parıqlıq adamlar olsun, bu beyətni buzammaydı. Demək, ümum xalayiq bu beyətə ishəndə. Bunundan xatirəm oldu. Amin tap dedi. Allah Taala bu kişiyə bu beyətin ibarət bu nə'imətini toluğuqlab, bu beyətki insanı yetaqlədi. Bu beyətni təsdiqlab məqulluqdan ötüzdi. bu insonlar bu bayatga z xushu bilan bosh egib buyollarni egib kamtarlik bilan qubul qilishdi bayat qo'lini bu bayatga sundi davomliq bu podshag'a bu bayatga eishbular aqidsdapudid bunndan mamnun bo'ldi va o'ziga ixtiyor qilib tonladi Bu xilafətning bayətning hökmini özügə Durus dəb icazət birişlən birgə bunun davamını icra etdi. Demək bayətning tayitini qəbul qıldı, bunun təlifə boyunca əməl qıldı. Demək onların arasında həqiqətlə ota qılındı. Elhamdülillahir-rəbbil-aləmin deyen bu ayətlə axırlaşdığan. Ah, Demək bu yuxarıdakı bu məzmun ümumiyyətlə şu dövrdəki beyət niki nayıtı onluq boğonluqun ifadələşdirən birgə İbn Fəzullanın bu vaxtı yazğan bu bir nəsri əsəri bu. Mətn balagətlik, fasahatlik, məndaş, qapiilik sözlərinin zəltişi orquluq öz dövrdə Əhməd Mustəfininin beyət namusunun əcayib Zəltullah ilə ibadətliyi təsvirləyən bayam bu, nəsri bayam. Allah Subhanahu va taala bəndəsi Süleyman əl-Rəbi İmamul Müstəqfi Əmirul Müminin öz çangılıq ağa vaxtında Allah Subhanahu va taala bunu axirat eləyib getdikdə vaxtında bunu Darus Salamdən Darus Salam, dar -salam ilə mübarəkledi. Demək, Müstəqfinun dedik

durust bo'lmagan qaashndi alloh taolo buni islom shahodatidin islom shahodati bilan qo'llari pok holatda ilib ketdi deb tasvirlagan alloh taolo buni o'z yqinig'a tortib ktdi va buni dunyoda qiyg'an turli izlari va qilmishlari ko'ra Allah Taala bununğa bir mükafat bədi. Allah bunu öz ilkdə bir görp kişilərin huzurunda bununğa fəzli ikram etdi. Bunu Allah öz inamətən peyğəmbər siddiqlər, şəhidlər və salihlər huzuruna çüşkin qıldı. Mən bulara nə deməyən yaxşı hamrat etdim. Demək, bu adır Məbud diləyətən Əhməd deyilən xəlifənin dadısına deyib atdığı gəp mə bu. Bunda qiyamətki gəybi məsələni otuq aşkarı deyen İbn Bazullah. Bu itiqad nosuzun yaxşı əvələməz. Gəybiyyət işlərini faqat Allah bilir. Amma Allahdın bizə şu xəlifələrə Allahınki yəqin dostları deyə peyğəmbərsinliklərlə birgə bölüşünə Allahdan davamlıq sorayırıq. Hər gün Allah böyükdür. бұның орын басар ізбасары болса ерзімін тар келетті деді оғылы бұмыған болса демек жазып әр нәпс өзің қылмышлы қарта мұкапат жазасыны өтіген болады әр бір мәқпи инсанның қалбі өшірған әр қандап ішке тевішлер немеләне сақылған болса бұ, бұның қарта қабар берілген болады бәдәлерге, ішілерге, бекілерге ұт екілген болады. Тақт мұнберлер, бәді давал ғып, жидел ішілі пайда баған болады. Мәлміш орын басар, із басар оғлы әхмәт қалепі бұмыған болса демекті. Шындақла, валилар, әмірлер, бұланың мұ түзілмісі, яқы бұланың мұ үш алғы басмыған болады. o'sha o'lib ketgan mustakfiy degan sulaymon abu rabiyo degan xalifaning ishlarining oqibatini to'g'ri o'lchaydigan dono fikr bo'lmagan bo'lsa tragediyali yuz bergan bo'ladi deddibu hamda ham dodasini ham bolasini maqa bu orqali bu nasri adabiy maqol kan b zo'r buna buyuk adib imom qalaqshn nmli kitobida buni chong ajimlik bir adabiy asar islom tarixidikichong adabiy asar bu shu kitobda shu madir degan shu mazmunni adabiyot bobi kirgizib buni nasriy maqol shaklida o'zini kitobida bayon qilib o'tgan bu maqola xiliham uzun biz bugun shuncha o'qib turaylik qolgan darsni alloh xohlasa Akıng, dersimizde Peygamber Sallallahu Aleyhi ve Muhammed ve ala alihi ve sahbihi ecma'in.